Regionlarda havaların qeyri-sabit keçməsi, dolu, yağış, yanğınlar, taxıl və digər əkin sahələrinə zərər vurur. Kənd Təsərrüfatı Nazirliyi forsmajor hallardan təsərrüfatını sığortalayan fermerləri narahat olmamağa çağırıb. Taxıl biçini tam başa çatandan sonra dəyən ziyan ödəniləcək. Bir tərəfdən yanğın, sel, daşqın kimi forsmajor hallar, digər tərəfdən qlobal istiləşmə və nəticədə kənd təsərrüfatına dəyən ciddi ziyan. Bu ziyandan isə daha çox min əziyyət hesabına məhsulu ərsəyə gətirən fermer əziyyət çəkir. Təbii hadisələr zamanı zərər görən fermerlərə zəhmətlərinin qarşılığının ödənilməsi üçün aqrar sığortadan bəhrələnmək tövsiyə olunur. Subsidiya almaq üçün əsas irəli sürülən şərtlərdən biri 5 hektardan yuxarı olan sahələrin sığorta olunması idi və bu sığorta müqavilələri hamısı sistemə, elektron kənd təsərrüfatı informasiya sisteminə yüklənibdi və həmin sığorta müqavilələri fermerin təbiət hadisələrindən dəyə biləcək zərərinin dövlət tərəfindən qarşılanmasını təmin edir. Fermerlər deyir ki, son dövrlər baş verən təbii fəlakətlər nəticəsində təsərrüfatlarına dəyən ziyan bu məsələnin zəruriliyini bir daha gündəmə gətirir. 52 hektar taxıl sahəm var, 10-18 hektarı dağ ərazisindədir. 3-4 il öncə dağ ərazisində yanğın baş vermişdi, ödəniş olmadı. Çünki sığorta elətdirməmişdi. Əkirsən, becərirsən, bilirsən ki, təbii fəlakət zamanı yanğın zad olarsa dövlət köməklik göstərir. Mən biraz səhlənkarlıq elədim. Az yerim olduğuna görə o qədər də marağım olmadı. Amma sığorta çox lazımlıdır, hər bir fermerə, təsərrüfatçıya lazımdır. Çünki axır vaxtlar təbii fəlakətlər də çoxalıb. Növbəti ildə mən bağ sahələrimi də əkinimi də hökmən sığorta elətdirəcəm. Təsərrüfata dəyən ziyanın qiymətləndirilməsinə gəlincə, proses mütəxəssislər tərəfindən sadə şəkildə həyata keçirilir. Sığorta ödənişləri taxıl biçini başa çatdıqdan sonra qiymətləndirilərək həyata keçiriləcək. Tutaq ki, küləkli hava nəticəsində ekspertlər müəyyənləşdirir ki, məhsulları 20% az olubdur və fermerə ziyan dəyibdir və bunun müqavilində də sığorta müqaviləsində nəzərdə tutulan bütün şərtlər əsasında ödəniş həyata keçiriləcək. Sığorta müqaviləsi əsasında dəymiş ziyan fermerə kart vasitəsilə ödəniləcək. Məbləğə gəldikdə bu regionlar üzrə dəyişir. Zümrüd Tahirqızı, Samir Cəbiyev, ATV Xəbər.